Freedom House təşkilatının son hesabatında Azərbaycan qonşuları Ermənistan və Gürcüstandan fərqli olaraq qeyri-azad ölkələr sırasında yer alıb. Azərbaycan şimal qonşusu Rusiya kimi daha çox tənqid edilir. Azərbaycanda siyasi şərhçilər və hakimiyyətin tənqidçiləri hesabatda deyilənlərlə razılaşırlar. Real Partiyası Ali Məclisinin başqanı Azər Qasımlının sözlərinə görə, adətən son 5 ildə qurumun hesabatlarında Azərbaycanda insan haqları və demokratiyanın durumunda böyük problemlərin olduğu, ölkənin geriyə getdiyi, avtoritar rejimdən yavaş-yavaş totalizmə keçidin başlandığı qeyd edilir. Fikirləşirəm ki, vəziyyət hesabatdakından da pisdir deyə Məclis başqanı bildirir. Siyasi məhbusları müdafiə mərkəzinin koordinatoru Oktay Gülalıyev fevralın 5-də Daxili İşlər Nazirliyinə çağırılıb. Bu barədə hüquq müdafiəçisi öz Facebook səhifəsində yazıb. Bugün Daxili İşlər Nazirliyi Baş İctimai Təhlükəsizlik İdarəsinin çağırışı ilə adı çəkilən nazirlikdə oldum. Mənimlə nazirliyin məsul şəxsləri görüşdü. Hazırladığımız son sənədlərdə yazılarda əks olunmuş işgəncə halları ilə bağlı söhbətimiz oldu. Həbs yerlərində işgəncə hallarının mövcudluğu ilə bağlı qeydlərimi diqqətlərinə çatdırdım və bu kimi halların yol verilməz olduğunu, son qoyulmasının vacibliyini bildirdim. Fəaliyyətimi və yazılarımı izlədiklərini bildirərək mənə xəbərdarlıq etdilər. Mən də məni oxuduqlarına və izlədiklərinə görə onlara təşəkkür etdim deyə Güvalıyev qeyd edib. Xatırladaq ki, Siyasi Məhbusları Müdafiə Mərkəzi bu yaxınlarda işgəncələrlə bağlı hesabatını dərc edib. Fevralın 5-də Ali Məhkəmədə Hakim Əhməd Nurməmmədovun sədirliyi ilə Real Partiyasının sədri İlqar Məmmədovun şərti azadlığa buraxılması barədə Şəki Apellyasiya Məhkəməsinin 13 avqust 2018-ci il tarixli qərarından verilən kassasiya şikayətinə baxılıb. Məhkəmədə İlqar Məmmədovun özü və vəkili Fuad Ağayev, dövlət ittihamçısı Cövdət Mehrəliyev, eləcə də media, ictimaiyyət, səfirlik nümayəndələri iştirak ediblər. İlqar Məmmədov məhkəmənin təxirə salınmasını pisləyib və qeyd edib ki, bütün bunlar Azərbaycan iqtidarının ona qarşı rəftarını ifadə edir. Rədd edilməsi, inkar edilməsi mənasına gəlir. Bu baxımdan bugün yenidən məhkəmənin uzadılması, təxirə salınması haqqında qərar mənə qarşı Ədalət Məhkəməsinin inkar edilməsi də Azərbaycan rəhbərliyi tərəfindən birinci dəfə deyil. Bütün bu proses siyasi motivlidir, məni siyasi səbəbi həbs eləmişdilər və 5 ildən çox, 5 il yarım müddətdən çox həbsdə saxlamışdılar. Hal-hazırda da mən şərti cəza altındayam. Bu da siyasi motivlidir və uzadılmanın da ancaq mən siyasi motivini görürəm. Artıq bütün gözlər Avropa Məhkəməsinin Böyük Palatasında olmalıdır və oradadır. 46.4 konvensiyanın, Avropa İnsan Hakları Konvensiyasının 46.4-cü maddəsi ilə bağlı qərarın tezliklə verilməsi bu prosesin uzanmamasının yeganə yoludur. Başqa yolu yoxdur. Belə getsə, hakimiyyət bu məhkəməni axıra qədər uzadacaq. Müddətin özləri təyin elədiyi bu siyasi motivli müddətin sonuna qədər uzadacaqlar. İlqar müəllim fikrindədir. Mən də öz fikrimi, mövqeyimi ifadə etdim yəni proses vaxtı. Yəni hesab edirəm ki, bizim kassasiya şikayətinə mahiyyəti üzrə baxılmadığından burada geniş danışmağa ehtiyac da yox. Yəni, Azərbaycanla bağlı hazırda bu işdə biz məcburuq 28 martı gözləyirik.